Yay gelen kimi birçok insan istiden eziyet çekir. İstiler bazen o hedde çatır ki geceler yatabilirsin. Diskomfort hissi seni narahat edir. Təəssüf ki, hər kəsin bütün yayı sərin bölgələrdə dəniz kənarında keçirmək imkanı yoxdur. Özəlliklə də şəhərimizdəki isti küləklər ventilyatorların fəaliyyətini yetərsiz edir. Ona görə də tək çıxış yolu var. Kondisioner. Gələk kondisionerin yay rejimində işləmə qaydasına. Çox insan kondisioneri yay rejimində ən minimum temperaturda işləməsinə üstünlük verir. Bu olduqca səhvdir. Şəhərimizdə yay aylarında temperaturun 30 dərəcənin üstündə olduğunu nəzərə alsaq, 18 dərəcə, bəzi kondisionerlərdə 16 dərəcə istifadə etmək yanlışdır. Bu həm büdcəmizə, həm də sağlamlığımıza. 30 dərəcə istidən anidən 16 dərəcə havaya daxil olmaq, hər nə qədər ilk anda xoş təsir bağışlasa da, orqanlarımızda şok effekti yaradır. Tərli vəziyyətdə su içmək kimi bir şey. Bütün dünyada qəbul olunan konfor temperaturu 21 dərəcədir. Lakin bu, orta temperatur nəzərə alınaraq qəbul. 40-50 dərəcə istilik olan ölkələrdə 21 dərəcə temperaturun özü də səhvdir. Bəs nə etməliyik? Kondisionerimizi çöldəki temperaturdan maksimum 5-6 dərəcə aşağıya uyğunlaşdırmalıyıq. Məsələn, çöldə 30 dərəcə istilik varsa, evimizdə temperaturu 25-22 dərəcə arasında etməmiz həm bizə xoş sərinlik verəcək, həm sağlamlığımıza ziyan vurmayacaq, həm də büdcəmizə qənaət etmiş olacaq. Çalışın, sağlamlığın qeydinə qalın. Kondisionerin sizi xəstə etməsinə izin verin.